insanların hər birinin nə çətinliyi, nə sıxıntısı olsa, İmam Zaman əleyhissalam əgər məsləhət olsa ona yardım eləməlidir və yardım eləyir. Biz bilmirik ki, nə qədər işlərimiz düzəlir. Biz bilmirik ki, nə qədər problemlərimiz düzəlir və hardan düzəlir, necə düzəlir. Və buna iman gətirmək lazımdır. Hər bir çətinlikdə, hər bir problemdə Allaha dua eləyib, Əhl-i Beytə təvəssül eləyiriksə, İmam Zaman əleyhissalama təvəssül eləyiriksə, bilməliyik ki, bizə yetişən hər bir xeyir, bərəkət və yaxud da sıxıntıdan azadlıq, nicat tapmaq, bunun hamısında İmam Zaman əleyhissalamın rolu vardır. Peyğəmbərdən bir dənə hədis var. Belə nəql edilir ki, Peyğəmbər bir dəfə buyurdu ki, bir nəfərə yuxuda buyurdu. Yuxuda. Ona dedi ki, çarəsizlik və çətinliyə düçar olduğunuz vaxt İmam Zaman əleyhissalama istiğazə et. İstiğazə et, yəni onu köməyinə çağır. Bilirsiniz də istiğazə namazları var İmam Zaman üçün, Həzrəti Zəhra üçün istiğazə namazı, istiğazə duaları var. Yəni imdad almaq, kömək almaq kimi başa düşülməlidir istiğazə. Sonra Həzrət buyurdu ki, İmam Zamana istiğazə et, o sənə yardım eləyəcək. Kim ona istiğazə etsə, höccət onun imdadına yetər.